Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz anal çatlar haqqında söhbət aparacağıq. Qonağımız tibb üzrə fəlsəfə doktoru, ümumi cərrah, koloproktoloq Pərvanə Aydınovadır. Xoş gəlibsiz, doktor. Xoş gördük. Və əgər həkiminizlə əlaqə saxlamaq istəsəniz, 050 371 81 18 nömrəsinə zəng edə bilərsiniz. Söhbətə başlamazdan öncə bir elanı diqqətinizə çatdıraq. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Ətraflı məlumat almaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Uzman ortoped travmatoloq Kənan Mirizadə Baku City Hospitalda icbari tibbi sığorta ilə travma, idman zədələri, onurğa deformasiyası, artroplastika, uşaq ortopediyası, ortopedik onkologiya ilə bağlı əməliyyatları icra edir. Həkimlə əlaqə saxlamaq üçün 051 988 68 38 nömrəsinə zəng etmək olar. İndi isə başlayaq söhbətimizə. Pərvanə xanım, ümumiyyətlə anal çat nədir? Anal çat ağrı, xüsusilə şiddətli defekasiya artımından sonra şiddətli ağrı ilə, qanama ilə özünü göstərən düz bağırsağın sehli qişasının cırılmasıdır. Yəni anal kanalın, anadermanın cırılmasıdır. Qeyd etdiyim kimi bu xəstələrdə, yəni bu ümumiyyətlə qeyd edim ki, anal çat düz bağırsaq xəstəlikləri içərisində ən çox rast gəlinənlərdəndir. Təbii ki, hemoroid xəstəliyindən sonra ikinci yer tutur. Bu xəstələrin hemoroid xəstələrindən fərqli olaraq şiddətli şikayətləri həmişə güclü defekasiya artımından sonra güclü şiddətli ağrının olması və bu ağrının bəzən bir neçə dəqiqədən bir neçə saata qədər davam etməsidir. Qanama müşahidə etmək olar, anal qaşıntı ilə müşahidə etmək olar. Qanama, qeyd edim ki, hemoroid xəstəliyindən fərqli olaraq anal çat xəstələrində qanama güclü şəkildə olmur. Yəni, hemoroid xəstələrində qanama bəzən olur damcı şəkili və bu damcıların sayının çox olması ilə müşahidə olunur. Amma anal çatda hemoroiddən fərqli olaraq defekasiya aktından sonra anal kanalda 1-2 damcı düşməsi və yaxud da nəcisin üzərində xətt şəklində qanın olması ilə müşahidə olunur. Doktor, bəs anal çat niyə yaranır? Bunu yaradan əsas səbəblər nələrdir? Anal çatın yaranma səbəbləri çoxdur, ancaq ən çox rast gəlinən səbəbi qəbizlikdir. 80% hallarda anal çatın formalaşmasında uzun müddət qəbizlikdən əziyyət çəkən insanlar durur. Onu da qeyd edim ki, qadınlarda kişilərə nisbətən daha çox müşahidə olunur. Adətən anal kanalın arxa yarım dairəsində, yəni 90% hallarda arxa yarım dairədə olur. Amma nadir hallarda ön yarım dairədə də müşahidə etmək olur. Gənc insanlarda, orta yaşlı insanlarda daha çox rast gəlinir. Qeyd etdiyim kimi, ön divarda rast gəlinərsə, bu isə ən çox qadınlarda müşahidə etmək olur. Yəni, uzun müddət qəbizlikdən əziyyət çəkən və yaxud da çoxsaylı defekasiya haqda olmasın, diariyyədən əziyyət çəkən insanlarda müşahidə etmək mümkündür. Doktor, adətən qeyd etdiyiniz kimi, anal çatı olan xəstələr bu şikayətlə müraciət edirlər ki, məndə qanama olur, nəcisdə qan görürəm, yaxud ağrılar olur və onu da qeyd edək ki, bu əlamətlər hemoroidda da baş verir. Yəni, bir sıra xəstəliklərin bəzən ortaq əlaməti olur. Hansı əlamətlər varsa, gecikmədən mütləq bir həkimə müraciət etmək lazımdır. Anal çatı hemoroiddən fərqləndirən əsas klinik göstəricilər, klinik əlamətlər vardır. Biri, anadermada cırılma, yəni nazik xətt şəkilli yaranın olması. Bu adətən kəskin formalarda müşahidə olunur. Ümumiyyətlə deyim ki, anal çatlar kəskin və xronik olmaqla iki yerə təsnif olunur. Kəskin anal çatlar yalnız anadermada nazik xətt şəkilli cırılma ilə müşahidə olunur. Artıq bu 4 həftəyə qədər davam edərsə və vaxtında həkimə müraciət olunarsa, 4 həftəyə qədər, bəzən də 6 həftəyə qədər olan xəstələri dərmanla, yəni medikamentoz müalicə ilə müalicə etmək mümkündür. Amma artıq 6 həftəni keçən
xroniki anal çat varsa. Xroniki sayılır, deyilmi? Xroniki sayılır, bəli. Və xroniki anal çatı kəskin anal çatdan fərqləndirən 3 əsas əlamət vardır. Biri, cırılmış toxuma defektinin artıq lori dildə desək, dibi ağarmış, ərpləşmiş kalyus toxuma ilə əvəz olunur və xaricdə, dəridə bəzən hemoroidi xatırladan kiçik anal anadermadan kiçik hipertrofiyalaşmış dəri. Mən elə deyirəm ki, xəstələr başa düşsün, dinləyicilər başa düşsün. Hipertrofiyalaşmış dəri həmçinin rektal müayinə zamanı bəzən barmaqla və yaxud da anaskopiyada və yaxud da rektal güzgü vasitəsilə anal kanala baxdıqda digər ucunda, yəni içəri ucunda hipertrofiyalaşmış anal polipi xatırladan anal papillomanın olmasıdır. Yəni bu üç triada bir xəstədə mövcuddursa, bu artıq anal çatın kəskin formadan xronik formaya keçməsi deməkdir və bu keçiddə, yəni bu formada artıq xəstəyə dərman müalicəsi ilə kömək etmək çox çətindir. Yəni bunu ancaq cərrahi müalicəsi vardır. Doktor, bəs elə anal çatlar varmı ki, heç bir tibbi müdaxilə olmadan öz-özünə sağalsın? Mümkündürmü bu? Bəli, ümumiyyətlə belə bir nüans var ki, belə bir deyim var ki, hər bir insan həyatında heç olmasa bir dəfə anal çatdan əziyyət çəkir. Yəni anal çat nədir? Yaralır. Bəli, selli qışa cırılır, travma nəticəsində, yəni qəbizlikdən əziyyət çəkən insanlarda və ya çox sayılı defekasiyada olan insanlarda selli qışa cırılır. Bəzən olur ki, heç bir müdaxilə etmədən, heç bir dərman müalicəsi aparmadan bu öz-özünə bağlanır. Bağlanıb gedə bilər. Anal çatı olan insanların sual vermişdiniz hemoroiddən fərqləndirən. Yəni hemoroiddə hemoroidal düyünlər böyüyüb çölə çıxmayınca, düşməyincəyə qədər bəzən özünü anal axıntı və ya anal qanama ilə müşahidə edilir. Yəni hemoroiddə hemoroidal düyünlər 3-cü, 4-cü dərəcəyə keçməsə elə böyük ağrılar olmur. Qanama ola bilər arabi. Amma anal çatda əsas əlamətlərdən biri kəskin ağrıların olmasıdır. Yəni dözülməz ağrıların olmasıdır. Və məsəl üçün defekasiya atdıqdan sonra ağrının şiddəti azala bilər, lakin xəstə qeyd edə bilər ki, gün ərzində elə bil orada şüşə batığı, yenə də ağrı hiss edir. Ağrı, yəni nəsə yad cisim hissiyatı var. Elə bir pasiyentə iynə batır orada mənə. Yəni xəstənin dediyi şikayətlər olur ki, iynə batığı, şüşə batığı kimi bir hissiyat davam edir doktor. Defekasiya elə şiddətli ağrılar olur ki, o şiddətli ağrılara da səbəb anal sfinkterin spazmıdır. Bəzən bir dəfə praktikamda olmuşdu, bir xəstə gəlmişdi. Deyirəm ki, məsəl üçün hər bir xəstəyə sual verəndə deyirəm səni həkimə gətirən əsas səbəb nədir ki, sən dözə bilmədin, durdun, gəldin. Çünki proktologiya, anorektal bölgə elə bir yerdir ki, bütün xəstələr utanır həkimə müraciət eləməkdən. Məcburiyyətdən gələnlər olur. Yəni qanamanın sayı artarsa, ağrı dözülməz hala keçərsə, yəni bu xəstələr o zaman həkimə müraciət edirlər. Xəstə mənə dedi ki, doktor, bilirsiniz mənim ağrım nəyə oxşuyur? Dedim, buyurun, deyin. Dedi ki, o insanın dişində deyir, sinirin üstü açıları, davamlı küt ağrı olur, dişin üstü, dişində dişdə ağrı. Anal çatı ağrısını o ilə izah etmişdir. Və əlbəttə, müqayisədə götürəndə hər ikisində, məsələn, sinir uclarının açılması, sfinkterin üzərində sehli qışa cırıldı, sfinkterin üzəri açılanda, sfinkter sinirlərlə zəngin orqandır. Yəni, o ağrı defekasiyasında nəcis ora, yəni düz bağırsağın sehli qışasından hər hansı bir axıntı oradan keçəndə xəstədə göynədici ağrıların, yandırıcı ağrıların olmasıdır. Yəni, anal çatı hemoroiddən fərqləndirən əsas şiddətli ağrı anal kanaldakı spazmın olması, sfinkter əzəllərindəki tonusun artması hesabına güclü spazm hissinin olması ki, bəzən xəstələr özü saatlarla defekasiya aktını gecikdirir ki, defekasiya aktından sonra bu ağrılar daha da şiddətlənəcək. Və təsəvvür edin ki, bu xəstələr aylarla, illərlə hər gün eyni şiddətli ağrını yaşayırlar, həkimə müraciət etmək isə düşünmürlər. Doktor, siz qeyd etdiniz ki, anal çatın əsas səbəbi qəbizlikdir. Başqa bir səbəblərdən də bağırsaq zədələnməsi ola bilərmi? Misal üçün, el arasında daha çox deyirlər ki, meyvəni tumu ilə yeməyin, zoğalı misal üçün tumuna yeməyin, gilası tumuna yeməyin, bağırsağınız zədələnər, bağırsağınız deşilər. Bu mümkündürmü? Təbii ki, bu, bəli. Defekasiyada, yəni nəcisin tərkibində həzm olunmamış qida tərkiblərinin olması, məsəl üçün, elə xəstələr var, yəni müşahidə etdiyim halları sadalayıram. Öz təcrübənizə görə. Bəli, öz təcrübəmdən deyim ki, sümüklü ət yeməyi xoşlayanlar və yaxud da toyuq ətinin qığırdaq hissəsini yeməyi xoşlayan insanlarda nəcisin tərkibində
həzm olunmamış, sorulmamış qida məhsullarının olması travmatizmə gətirib çıxardır. Və hətta ümumiyyətlə defekasiya aktı normalda insanda gün ərzində bir və ya iki dəfə olmalıdır. İki dəfədən çox olması, yəni üç və üçdən bəli, çox olması bu diareya halı kimi qeyd olunur, diareya. Diareya çox saylı defekasiya aktının olması da düz bağırsaq sehli qişasının travmatizminə, zədələnməsinə gətirir çıxar. Yəni çatın arxasında travma durur. Və onu da qeyd edim ki, niyə görə dedim ki, ən çox qadınlarda müşahidə olunur və ön divarda. Yəni çatın əsas lokalizasiyası, əsas yeri arxa divardır. Anal kanalın arxa divarı. Ön divarda ona görə ki, çox saylı doğuş keçirmiş qadınlarda və yaxud da elə bir dəfə də doğuş keçirmiş ola bilər. Ağır doğuş keçirmiş qadınlarda aralıqda deformasiya yaranırsa, episiotomiyadan sonraki deformasiyalarda və yaxud da rektoseli formalaşırsa, həmin qadınlarda defekasiya aktı zamanı nəcisin ön porsiyası bərk, arxa porsiyası yumşaq olur. Çünki rektoseli dediyimiz düz bağırsağın yırtığı kimi qeyd olunur. Bəli, bu da çox duman ki, təbii ki, ən çox qadınlarda müşahidə olunur. Və həmin qadınlarda defekasiya aktı qurtardıqdan sonra amma tam boşalmama hissi olur. Yəni, elə insan var, deyir ki, gedirəm, özümü məcbur edirəm, ikinci dəfə böyük bayra çıxım ki, gələndə səhərə qalsam, məni daha çox incidəcək. Və həmin qadınlarda artıq nəcis qalığı qaldıqda, gələn dəfə səhərisi gün ya axşamı defekasiya aktı olanda nəcisin ön porsiyası bərk olduğu üçün düz bağırsaq sehli qişasını, yəni anadermadan keçərkən oranı zədələyir. Zədələyir, bəli. Mütəmadi zədələnmələr, yəni artıq xroniki anal çata gətirib çıxardır. Doktor, qeyd etdiniz ki, əgər 6 həftəyə qədər həkimə müraciət etsə pasientlər, dərmanla anal çatı müalicə etmək mümkündür, deyil mi? Xəstə gec müraciət edirsə, 6 həftədən sonra müraciət edirsə ki, artıq xəstəlik xronikləşib, bu zaman əməliyyat göstərişdir, deyil mi? Bəli, əməliyyatdan öncə xəstəyə, onu da qeyd edim ki, məsəl üçün indi botoks müalicəsi bir çox yerdə istifadə olunduğu kimi anal çatlarda da tədbiq etmək olur. Yəni, bəzən olur ki, xəstəlik şikayəti, hekayəsi çox elə də uzun müddətli bir şey yəni qeyd etmirsə, 6 həftəni keçir. Amma baxırsan ki, bəlkə buna botoksda kömək etmək olarsa, onda botulotoksinlə, yəni botoksla anal çatlara, anal sfinkter nahiyəsində orada xüsusi yerlər var ki, həmin hissələrə, həmin iynələr tətbiq etməklə məqsəd anal kanaldakı spazmı götürməkdir ki, xəstə defekasiya aktını rahatlıqla icra etsin. Defekasiya aktı rahatlıqla icra olunsun ki, tonus da düşdü, yəni sfinkterin tonusu da azaldıqda yanaşı olaraq digər medikamentoz müalicə ilə sehli qişanı bərpa etmək mümkün olur. Amma botoks tam müalicə deyil. Bəli, tam müalicə deyil və müvəqqəti müalicə də ola bilər. Tam köklü müalicə əməliyyatdır mı, doktor? Bir dəfəlik həlli. Tam köklü müalicə xroniki anal çata keçirsə, təbii ki, ancaq cərrahidir. Bəzən xəstələr qorxurlar, deyirlər ki, məndə anal çat var, amma cərrahə müraciət etməyə çəkinirəm, çünki deyilənə görə bağırsaq əməliyyatları çox ağır əməliyyatlardır, bağırsaq əməliyyatından sonra uzun müddət ağrılar olur. Tamaşaçılarımızın bu sualını da cavablandırardınız, doktor. Kərim xanım, onu qeyd edim ki, ümumiyyətlə xəstələr ilkin olaraq şikayəti varsa, vaxtında həkimə müraciət edirsə, təbii ki, dərman müalicəsi xəstəyə təsir edəcək və sağalmasına kömək edəcək. Ancaq onu da qeyd edim ki, bəzən olur ki, xəstələrdə bu şikayətlər təzə-təzə başlayanda, yəni ilkin mərhələdə, onlar özlərini müalicə etməyə çalışırlar. Və bəzən də onu da qeyd edim ki, hemoroida bağlı, yəni hemoroidin müalicəsində istifadə olunan mazlardan və ya şamlardan istifadə edirlər. Ona görə də müalicə taktikası düzgün seçilmir. Müalicə taktikası düzgün seçilmədiyi halda, müalicə də düzgün getmədiyi üçün sağalmanı əldə etmək mümkün deyil. Məsəl üçün, xəstə gəlir, bəlkə ona yaxın dərman adı çəkir ki, ondan istifadə eləmişəm. Və düşünür ki, o özünü sağaldır. Amma deyir, görürəm ki, effekti olmur. Bəli. Çünki düzgün müalicə taktikası seçilmir. Amma həkimə müraciət eləsə, həkim baxıb bunun çat və hemoroid olduğunu dəqiqləşdirdikdən sonra düzgün müalicə seçsə, düzgün müalicə metodları ilə, yəni düzgün dərmanlarla müalicə etsə, xəstə təbii ki, sağalacaq. Yox, öz başına özünü müalicə edib, ağırlaşdırıb, infeksiyalaşdırıb gələcəksə, əlbəttə ki, onu müalicə etmək çətin olur. Doktor, bizə bu problemlə müraciət edən tamaşaçıları biz bir koloproktologa yönəldəndə, adətən bu sualı verirlər ki, məndə anal çat var, geçsən bir cərraha, əməliyyat etsə, zəmanət verəcək mi, məndə yenə yaranmayacaq?
Xeyr, onun heç bir zəmanəti yoxdur. Anal çatın təkrar əmələ gəlmə ehtimalı var. Ümumiyyətlə, anal çatlar özü birinci dəfədə əmələ gələ bilər və yaxud da anal kanalda keçirmiş əməliyyatlardan sonra strukturan üzərində, yəni o çapıq toxmasının üzərində də əmələ gələ bilər. Anal çatın arxasında bizim keçirdiyimiz həyat tərzi, qidalanmamız hamısı təsir göstərir. O, amma əməliyyatdan sonra 100% hər kəsdə təkrar əmələ gələcək, elə bir şey də yoxdur. Yəni, ola bilər ki, heç vaxt əmələ gəlməsin. Amma ola bilər ki, yəni, bəzi insanlar var, gözü qorxur əməliyyat olunduqdan da sonra, hər şey qaydasında eləyir və heç vaxt onda əmələ də gəlmir. Amma elə insanlar da var ki, sağaldı, təkrar yenə eyni zərərli vərdişlərinə qayıdır, eyni qidalanma tərzinə qayıdır. Yəni, bu xəstələrdə də yenə yaranacaq. Yəni, məntiqlə, əgər bir anal çat qəbizlikdən yaranıbsa, bu anal çatı yaradan səbəb qəbizlik yenə davam edirsə, təbii ki, bu pasiyentlərdə yenidən anal çat yarana bilər. Və bu əməliyyatdan sonra nələri tövsiyə edirsiniz adətən, doktor? Nələri anal çata gətirib çıxardan səbəblərə diqqət yetirmək lazımdır. Yəni, qəbizlik varsa bir xəstədə, qəbizliyin arxasında özünün də 100-dən çox səbəbi var. Qəbizlik özü də böyük bir, geniş bir mövzudur. Yəni, bəzən səbəbi bilinməyən, amma səbəbini araşdırmağa çalışırıq ki, bu qəbizliyin arxasında nə durur? Qəbizlik ola bilər, hormonal mənşəli ola bilər, anadan gəlmə ola bilər, sinir mənşəli ola bilər. Yəni, bunların arxasında duran səbəbləri araşdırırıq. Və qəbizliyi, təbii ki, qəbizlik özü nədir? Qəbizlik özü həftədə 2 dəfə, yəni 3 gündən çox davam edən və yaxud da defekasiya aktı zamanı nəcis kütləsinin həddindən artıq bərk olmasıdır. Yəni həftədə 2 dəfədən az defekasiya aktı varsa, artıq bu qəbizlik sayılır. Yəni bunun əgər birinci xəstələrə tövsiyə nə olur? Bağırsaq tərbiyəsi deyilən bir anlayış var. Bəli. Bağırsaq tərbiyəsini edirsənsə, əgər sən meyvə qəbuluna diqqət edirsənsə, su qəbulunu tənzimləyə bilirsənsə, artıq qatı qidalardan, fast foodlardan az istifadə edirsənsə, sənin qəbizliyin sənə tabi olursa, demək, bu sırf sənin bağırsaq tərbiyənə bağlı bir şeydir. Və bu bağırsaq tərbiyəsini düzgün idarə edə bilən insanlarda əməliyyatdan sonra da düzgün aparırsa, təkrar çat əmələ gəlməyəcək. Çünki artıq bunu düzgün kontrolu altına ala bilib. Amma yox, tənbəl insan, ən çox, ümumiyyətlə, onu da qeyd edim ki, mən bunu öz şəxsi praktikamdan deyim. Anal çat həmişə adətən əsəbi insanlarda formalaşır. Yəni, hemoroida hamıda rast gəlmək olar. Amma anal çatda sinir sistemi oyanıq olan insanlarda daha çox rast gəlinir. O əsəbi insanlarda istər-istəməz bədən, orqanizm, eləcə də həmçinin anal sfinkter daim tonusda olur, gərgin olur. Defekasiya aktında da əziyyət çəkirsə, düz bağırsaq sehli qişasının üstü cırıldısa, nazik bir travma gələcəkdə xroniki bir travmaya keçir, yəni xroniki anal çata gətirib çıxardacaq. Və onu da tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, Pərvanə xanım may ayının 25-i Goranboyda yerləşən Midlife Hospitalda xəstə qəbul edəcək. Ona görə də Goranboy, Gəncə və ətraf bölgələrdə yaşayan vətəndaşlar əgər bağırsaqla bağlı hər hansı bir problemləri varsa və Pərvanə xanımın qəbulunda olmaq istəyirlərsə, mayın 25-i Midlife Hospitala müraciət edə bilərlər. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, ümumi cərrah, koloproktoloq Pərvanə Aydınova idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050-371-8118 nömrəsinə zəng edə bilərsiniz. Bir elanı diqqətinizə çatdıraq. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi siğorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Ətraflı məlumat almaq üçün 050-742-2233 nömrəsinə zəng etmək olar. Uzman ortoped travmatoloq Kənan Mirizadə Baku City Hospitalda icbari tibbi siğorta ilə travma, idman zədələri, onurğa deformasiyası, artroplastika, uşaq ortopediyası, ortopedik onkologiya ilə bağlı əməliyyatları icra edir. Həkimlə əlaqə saxlamaq üçün 051-988-6838 nömrəsinə zəng etmək olar.
Verilişimiz sona çatır. Geyinmə görə Voma Butika təşəkkür edirəm. Mən sizinlə sağollaşıram. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Səhiyyə xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Bugün olan xəbərlərimizi Baku City Hospitalın uzman ürək-damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə izləyirsiniz. 050 742 2233 həkimin əlaqə nömrəsidir. Ayaqlarınızda şiş, ağrı, varikoz genişlənmə varsa, zəng edib qəbuluna yazıla bilərsiniz. Keçid edək xəbərlərimizə. Ölkəmizdə kosmetoloqların və bəzi həkimlərin təəssüf ki, estetik cərrahiyyə və kosmetologiya sahəsində elədikləri qanunsuzluqlar haqqında bir neçə dəfə söhbət açmışdıq və nəhayət Azərbaycan Respublikası Baş Prokurorluğu və Səhiyyə Nazirliyindən məhz bu hallarla bağlı açıqlama gəlib birlikdə izləyək. Azərbaycan Respublikasının Baş Prokurorluğu və Səhiyyə Nazirliyi birgə məlumat yayıb. Estetik cərrahiyyə və kosmetoloji fəaliyyətlə bağlı daxil olmuş çoxsaylı müraciətlər əsasında tibb müəssisələrinin fəaliyyəti monitoring edilib. Qeyd olunan sahədə qanunvericiliyin tələblərinə riayət olunması istiqamətində birgə araşdırmalar aparılıb. Araşdırmalar zamanı estetik cərrahiyyələri icra edən, kosmetoloji xidmətlər göstərən ümumilikdə 9 klinika və kosmetoloji mərkəz tərəfindən sağlamlığın qorunması sahəsində vətəndaşların hüquqlarının pozulması, yəni əmək müqaviləsi, hüquqi qüvvəyə minmədən fiziki şəxslərin işlərin yerinə yetirilməsinə cəlb edilməsi, lisenziya olmadan özəl tibbi fəaliyyətlə və ya əczaçılıqla məşğul olma, qanunvericiliyə uyğun olaraq sertifikasiyadan keçməyən şəxslərin praktik tibb və əczaçılıq fəaliyyətinə buraxılması halları müəyyən edildiyindən, İnzibati Xətalar Məcəlləsinin 192.1, 210.1 və 215.4-cü maddələri ilə tibb müəssisələrinin vəzifəli şəxsləri barəsində inzibati xəta haqqında 14 icraat başlanıb. Bundan başqa prokurorluq haqqında Azərbaycan Respublikası qanunun 22-ci maddəsinə uyğun olaraq qanun pozuntularından çəkindirmək məqsədi 8 halda vətəndaşlar və vəzifəli şəxslərə xəbərdarlıq edilib. Habelə həmin qanunun 23-cü maddəsinə əsasən qanun pozuntularının, onları doğuran səbəb və şəraitin aradan qaldırılması üçün dövlət qurumlarına 7 təqdimat verilib. Suyu soyuq, ilıq yoxsa qaynar içməliyik? Bu barədə həkimin məsləhətləri var. Birlikdə baxaq. Soyuq su içməyin, çünki içdiyiniz zaman mədə sol böyrəyin qarşısını alır və onu soyudur. Beləliklə, böyrəyin fəaliyyəti dayanır. Bunu rusiyalı məşhur kardioloq Nikolay Amosov deyib. Amosov əlavə edib ki, soyuq su içdikdə həmçinin qan qatılaşır, kalsium mübadiləsi pozulur və birbaşa ürəklə reaksiya baş verir. Çünki sol böyrək ürəyə, sağ böyrək isə ağciyərlərə nəzarət edir. Kardioloq çox qaynar olan suyun da orqanizma fayda vermədiyini bildirib. İnsan ilıq su içməlidir, deyə həkim bildirib. Nahara qədər daha çox yemək yeməmək üçün saat neçədə səhər yeməyi yemək lazımdır? Birlikdə baxaq. Səhər yeməyini vaxtından tez qəbul elədikdə günortaya yaxın insan bir daha acır. Türkiyəli dietoloq Hatice Nur Ege deyib ki, bir müddət ac qalmaq önəmlidir, çünki bu zaman bədən təmizlənir. Orqanizmin kilo balansını saxlayan leptin hormonu yeməkdən 4 saat sonra təmin edilir. Onun sözlərinə görə, arıqlamağın əsas əlamətlərindən biri günorta yeməyinə qədər 4 saat gözləməkdir. Həkim həmçinin bu qaydanın axşam saat 6-ya qədər qorunmağının vacibliyinə diqqət çəkib. Axşam saatlarında ümumiyyətlə yemək yeməməli, orqanizm sudan başqa heç nə qəbul etməməlidir, deyə həkim fikrini tamamlayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə maraqlı tibb xəbərləri oxuya bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.